Aha, davam edirik bayaqki kimi. Təəssüf ki, video 10 dəqiqədən 10 dəqiqədən artıq çəkmək olmadı. Son testlərimiz qalıb, onları izah edin və yekunlaşdıraq. Biz baxırıq testlərə, ikinci testdə qalmışdıq. Aha. İki nümunədə obrazlığın qrammatik səviyyədə göstəricisini göstərin bizə. Təslim ol, təslim ol bir sütun dağı. Parlasın eşqimin sönməz ocağı. Bizə deyir ki, qrammatik səviyyədə. Yaxşı, ona görə baxırıq, qrammatik səviyyədə bunların hansı aid ola bilər. Və baxın, söz sırası pozulub. Söz sırasının pozulması bizə xəbər verir ki, burada inversiya var. İnversiya qrammatik səviyyədə obrazlığın göstəricisidir. Ona görə də cavab olur B bəndi. Nümunədə işlənən məcaz növü. Üzü günəş, alnı ay, qaşı hilal, yanağı gül, dodağı şəkkər bal. Bu birləşmədə epitetə bənzəsə də burada əslində təşbihdir. Çünki təşbih biz onu həmçinin xəbər kimi də işlədə bilərik və uyğun gəlir. Üzü günəşdir, alnı aydır, qaşı hilaldır, yanağı güldür, dodağı şəkkər, zəban, şəkkər baldır. Ona görə də bədii təyinlən daha çox burada təşbihdir, doğru olan cavab təşbih işlənmişdir. İstiyarə, kinayə və mübaliğə isə rast gəlmirik. Bir obrazlığın fonetik səviyyədə göstəriciləri arasında verilə bilməz. Bayaqki test oxşuyur, ikinci, üçüncü test oxşuyur. Assonans, inversiya, intonasiya, təkrar və literasiya. Biz bilirik ki, inversiya qrammatik səviyyədə olan göstəricidir. Söz sırasının pozulmasıdır və biz bunu qrammatik səviyyəyə aid edirik. Amma assonansdır, intonasiyadır, təkrardır, literasiyadır. Bunlar fonetik səviyyədə göstəricilərdir. Leksik səviyyə göstəriciləri yenə də bizdən istəyir. Mən sadəcə testin şərtini qısa vermişəm. Ay daşı rəy həsrətini çəkməkdən saraldım gül kimi, soldum gül kimi. Baxın, daş ürək. Burada bədii təyin var. Biz bədii təyini nə adlandırmışdıq? Epitet. Düzdür mü? Sonra, saraldım gül kimi, soldum gül kimi. Yadınıza gəlir, mən sizə dedim ki, təşbihdə 4 ünsür var. Onlardan biri də bənzətmə qoşmasıdır. Kimi qoşmadı. Və biz yadımıza salırıq ki, burada gül kimi, soldum gül kimi, saraldım gül kimi. Və bunlar təşbih yaradıb burada. Daş ürək deməli epitet oldu. Gül kimi, kimi birləşməsinin, daha doğrusu kimi qoşması ilə biz onu təşbih götürür. Deməli, burada leksik səviyyədə nümunədə işlənib epitet və təşbih. Hər birinizə təşəkkür edirəm. Kiçik qüsurlara görə çox üzr istəyirəm. İnşallah ki, növbəti səviyyələrdə, növbəti görüşlərimizdə bunları hər birini bərpa etməyə çalışacağım. Özünüzə yaxşı baxın, diqqətinizə görə təşəkkür edirəm.